dünən bitmişdi məhkəmə araşdırması. Elan qalmışdı, hökmün elanı. Bir gün elan olundu. Biz çox ümid bəsləyirdik ki, Məhəmməd İmanlı barədə azadlıqdan məhrum eləməməyinə bağlı cəza tətbiq olunacaq. Çünki həm ölkədəki yaranmış bu şərait, Milli Birlik deyirik, Milli Birlik. Həm də ki, onun cinayət işində olan hallar, yəni buna hamısı onu deyirdi ki, bu azadlıqda məhrum olunmayla bağlı cəza ola bilər. Biz də buna çox ümid bağlıyırdıq. Ancaq məhkəmə onun bir il azadlıqda məhrum olunması və cəzasını ümumi rejimli cəza çəkmə məsələsində çəkilməsi barədə hökmü elan elədi. Əlbəttə, biz bu hökmlə razı deyilik və ondan mütləq şikayət verəcəyik yaxın günlərdə hökmü alan kimi. Yəni, hüquqi müstəvidə çəkişmələrimiz davam edir. Onun artıq həbs qəti imkan tədbirindən bu tədbirin qanunsuz tətbiq olunmasından Avropa Məhkəməsinə hazırlamış şikayət hazırdır artıq və yaxın günlərdə göndəriləcək və ümid edirəm ki, prioritet əsasında baxılacaq. O cəzasını çəkib qutarana qədər belə bir qərar da ola bilər. Reaksiyası sakit qarşıladı. Dünən artıq o çıxışında hər şey demişdi. Və onun sözləridir ki, deyir ki, mənim heç bir təqsirim yoxdur. Mən ancaq ictimai siyasi fəaliyyətimə görə həbsə məruz qalmışam. Dövlət iddiamçısı da bu halla çox maraqlandı. Nə iş görmüşsən, hansı fəaliyyəti görsən, o da açıqladı ki, Azərbaycan Xalq Cəbhəsinin üzvüdür, 13-cü ildən gərək ki, dedi. Və bunun da israr elədi ki, məhz bundan ötürü də həbs olunub. Hər halda biz hüquq müstəvidə fəaliyyətimizi davam elətdirəcəyik və çalışacaq ki, ölkə daxilində bu məsələ ədalətli və qanun səviyyəsində həll olunsun. Mən İmanlı Məhəmmədin atası Ramiz İmanov. Mən bunu heç vədə gözləmirdim. Biz bura gələndə də elə bildik ki, ola bilər ki, ev dustağı ilə əvəzləndirirlər bu cinayət işini. Bu qədər ədalətsizlik, bu qədər haqsızlıq mən heç yerdə gözləyə bilmərəm. Azərbaycan demək olar elə bir mövqəyə gəlib çıxıb ki, burada hər bir şəxsi, istədiyi bir polisi, prokuror, məhkəmə evindən oğurlayıb aparar və onları ən ağır cəza ilə ittiham eləyər. Mənim oğluma verilmiş bu cəza ən ağır cəzadır. Mən bu qanunsuzluğa qarşı çox iddətliyəm və bu ədalətsizliyin hüquqi çərçivəsində öz qanunlu hüquqi çərçivəsini almasını tələb eləyirəm. Dünən mən gəlin məhkəmədə iştirak elədim, prokurorun bir il yarım işlədiyini eşitdim. Ancaq yenə də indiyə qədər özümdə fikirləşirdim ki, evdə dedim, kimlər məndən soruşdum, ya dedim ki, məhz şeydir, yəqin ki, prokuror istəyib, ya cərimələ, ya da ki, azadlıq məhdudlaşdırılması ilə yekunlaşar bu iş. Heç gözləmirdim, sözüncü bu qədər günahsızlıq, bu qədər yəni, lehinə olan sübutlarla yenə də buna iş verildi. Çox, yəni belə görsənməyən bir şeydir ki, adam ayın 15-dən, 16-dan evindən gəlib aparasan, sonra aforumu teləsən ayın 21-dən, güya ki, ayın 21-dən bu yoldan tutulubdur. Və bir yabırsın aslında, əleyhinə nə qədər sübutlar olanda, əleyhinə yoxdur, yəni bu iddiamın əleyhinə bu qədər sübutlar ola, yenə də abırsızcasına, həyasızcasına adama bir iliş verildi. Yəni bu, biz həbsləri çox görmüş, amma bu laf belə bir abırsızcasına bir iş oldu. Heç bir gözləmir, yəni təkrar eləm ki, günənlərin hamımız burada yığışmışdıq, görsənməyən bir işi biz belə gözləmirdik ki, sabah buna bir iş oxunar, yaxud da ki, ən pis halda buna ev məhbusluğu, yəni azadlığın məhdudlaşdırılmasını gözləyirdik. Yəni bu, yəni Əsəb Əli müəllim dediyi kimi, bunun yenə mübarizəsi davam etdirəcək.